madem ki sən bu evdə qalırsan, qaydalara riayət eləmək lazımdır. Deyirəm, yaz. Maşın işləmir, soyucu da səsqiyə görə işləyir. Paltar yumaqda ayda 2 dəfə, o da əllə yumaq bəyənilir. Bəyənilir deyəndə, yəni elə bir məcburiyyətimiz var. Uşaq böyüyür, özün də kredit ödəyən adamsan. Rasxot çoxarır. Bunu ver detdoma. O nə böyük məbləğdir ki, onu ödəmək istəmirsən? Dediniz, bir kəlmə qavradım, bayırışının su pulu vermək lazımdır. Teatrımıza yeni aktrisa gəlir, Nigar xanım. Əgər səndə sabah boş vaxtın varsa, görüşə bir çay çək, çörək yeyək. Əslində, piyada yerimək cana çox xeyirdir. Sən inarsan, bu 8-9 kilometr yolda biz nə qədər kalori itirdik. Deməli, mənə qızıl balıq və saliçin salat. Siz bəy? Mənə su gətir. Mən yalnız bir yerdə gedək, istirahat edək, dincələk də. Benzin? Anna, rahat olmayın, mən vıraram. Xara baxsan, bax, təzə maşın, təzə maşın. Firəngizin üzünü görsədir, partlayır deyirsindən. Gəl, sən deyil, dədə! İnşallah səndən bir də görüşməliyik. İnşallah. Kuzma. Aldı geri çevir.